Salam dostlar. Bu gün də sizin üçün bir video hazırladım. Simon Rabbit çizgi filmindən kiçik bir dialoqu seçdim və həmin dialoqun üzərində işləyərək ingilis dilini öyrənəcəyik. Əgər siz də sıfırdan ingilis dilini həm qrammatika, həm də danışıqla paralel şəkildə öyrənmək istəyirsinizsə, o zaman bu video sizin üçündür. Gəlin başlayaq. Videonun linkini sizə ilə paylaşacağam e, videonun altında amma burada dialoqdakı olan e, bütün birləşmələri, sözləri və qrammatikanı izah eləyəcəm. Deməli, e, cizgi film belə başlayır. Simon e, yemək yeyir mətbəxdə və qardaşı ilə birlikdə və birdən-birə dişini tutur. Dişi ağrıyır, görünür ki, və anasına soruşur ki, Are you okay Simon? What happened? Əgər kimsə özünü yaxşı hiss etmirsə və mən ondan soruşmaq istəyirəmsə ki, e, yaxşısan, bu sualı soruşmaq istəyirəmsə, onda deyirəm ki, are you okay? Və gördünüz ki, bu bir sual cümləsidir. Sual cümləsidir və tərk içində are var. Yəni tobe-nin forması olan, yadınızdadırsa, am, is, are tobe-nin formalarıdır və burada cümlənin içində are ifadəsi var. Çünki you var burada. Sən you, yəni ikinci şəxsin tək. Əgər you deyirəmsə, onda deyirəm are. I am, you are, he is, she is Bax, bu formada. Burada you are olacaq. Yəni sən yaxşısan, burdakı o are yaxşısan sözündəki an şəkilçisinin qarşılığı kimi yadınızda saxlayın. Onda daha yaxşı istifadə edə biləcəksiniz və qarışdırmayacaqsınız. Və bu sual cümləsi olduğu üçün həmişə sual cümləsində tübünün forması olan cümlədə tübünün bu formaları ən önə keçir. Burda da you are əvəzinə are you kimi verilib. Are you okay Simon? Yaxşısan Simon? Və ardınca ana uşaqdan soruşur ki, Simondan soruşur ki, what happened? What nə deməkdir? Happen baş vermək deməkdir. Və Anası soruşur ki, nə baş verib? Yəni nə olub? Adətən biz uşaqdan nə baş verib demirik, soruşmuruq, deyirik nə olub. Bax bu nə olub ifadəsinin ingilis dilində qarşılığı what happened deyə soruşa bilərik. Happen feili keçmiş zaman formasında sonuna id şəkilçisi artırılır və bu da o deməkdir ki, o qaydalı feildir. Ümumiyyətlə ingilis dilində əgər cümlə keçmiş zamanda işlənirsə, həmişə ə, göstərici olaraq odur ki, felin sonuna id şəkilçisi artırılır. Bəzi fellərsə qaydasız fellər sayılır, kökündən dəyişir. Ona da rast gələndə izah eləyəcəm. What happened? Nə baş verib? Bu ifadələri siz özünüz də məşq eləyə bilərsiniz. Məsələn, evdə uşağınıza və ya xodda başqa bir adama nə sə olanda, are you okay? deyə soruşa bilərsiniz. Və dalınca da what happened? ya soruşa bilərsiz. Ana Simondan soruşanda ki, nə olub? Simon deyir ki, my tooth hurts. Yəni dişim incidir. Dişim ağrıyır. My mənim deməkdir. Tooth diş. Hurt isə incitmək, ağrımak deməkdir. Və ora bir dənə s artırılıb. Nəyə görə? Çünki Bizdə burada üçüncü şəxsin təkində işlənib. My tooth, yəni tooth-un qarşılığı olan əvəzlik nə olar? It. Ona görə də it hurts. Üçüncü şəxsin təkində həmişə biz üçüncü şəxsin təkində olanda əvəzliyimiz və ya həm də möbtədamız biz felə həmişə s şəkilçisi artırırıq. Burada da artırmışıq. Üçüncü şəxsin təkində olduğu üçün my tooth hurts. Dişim ağrıyır. Eləcə də bu ifadəni də istifadə eləyə bilərsiniz gündəlik danışıqda. Məsələn, dişiniz ağrıyırsa, fürsətdən istifadə edib onu ingiliscə deyə bilərsiniz, məşq eləyə bilərsiniz. My tooth hurts. Simon bunu deyəndən sonra anası ona deyir ki, "Let me see it" və yaxınlaşır. Simon ağzını açır, onun dişinə baxır. "Let me see it" nə deməkdir? Yəni "Qoy baxım". "Let" əmiyyətlə icazə vermək, qoymaq deməkdir. Mi mənə, məni deməkdir. Let me mənə icazə ver. İcazə ver ki görüm, see görmək deməkdir. It isə onu deməkdir. So icazə ver görüm onu, icazə ver baxım. E, əgər biz yəni gündəlik olaraq dilimizdə icazə ver baxım əvəzinə çox vaxt qoy baxım belə bir ifadə işlədirikdə, indi düşünün ki, qoy baxım ifadəsənin ingilis dilində qarşılığı let me see it deməkdir. Anası dişinə baxandan sonra deyir ki, "Hmm, I'm pretty sure that Simon needs a filling." I'm pretty sure birinci bu ifadəni izah eləmək istəyirəm. Sure əmin olmaq deməkdir. Pretty sözünün mənası əslində gözəl, qəşəng, yaxşı deməkdir. Əgər mən deyirəmsə I'm pretty sure, bu o deməkdir ki, mən çox əminəm, kifayət qədər əminəm. Bax, bu mənada gedir. Və sure ifadəsi ümumiyyətlə o söz to be sure kimə gedir? Gördünüz kimi sözün içində be var, be feili var. Əmin olmaq yəni. Ona görə də cümlədə də işlənəndə adətən to-nun formaları ilə işlənir. I am sure və onun qısa forması I'm sure. I və am birləşir, I'm və ya hoxda am kimi tələffüz olunur. Videoya baxanda özünüz görəcəksiz. I'm pretty sure that that key deməkdir. Bizdəki key balla içisi. I'm pretty sure that mən kifayət qədər əminəm ki, mən çox əminəm ki, Simon needs a filling. Filling nə deməkdir? Fill doldurmaq deməkdir. Və filling isə ə, həkimdə, diş həkimində plomb qoyulları, dişə bax o onun adı fillingdir. Nəyə görə fillingdir? Çünki biz dişin içini doldururuq plombla, düzdür? O məntiqlə adı fillingdir. Need feili, need ehtiyacı olmaq deməkdir. Simonun ehtiyacı var. Saymana lazımdır. Lazım olmaq, ehtiyacı olmaq. Simon needs, Saymana lazımdır. Nə lazımdır? Plomb qoymaq lazımdır dişinə. Simon needs a filling. Burada yenə də felimizin sonuna s artırılıb çünki Simon he olaraq keçir və üçüncü şəxsin tək sayılır. İndiki zamanda olan bir cümlədir. Ona görə də felin sonuna s artırılıb. Simon needs a filling. Sonra isə atası deyir ki, wait, let me have a look. deyir ki, gözlə wait gözləmək deməkdir. Let me have a look. Baxın burada yenə də let feili var. Let me, yəni qoy, qoy baxım. Have a look. Look baxmaq deməkdir. Ə, amma bəzən look have ilə də bir yerdə işlənib bir ifadə olaraq baxmaq mənasına gəlir. Yəni have a look ə, bir göz atım mənasında. Have a look baxmaq. Qoy baxım. Let me have a look. Və sonra da ardınca deyir ki, atası baxır dişinə və deyir ki, yeah, there is all the the race, the right ifadəsi var, vardır deməkdir. All the, yəni bütün, cümləsini tamamlamır, amma yəqin ki, demək istəyir ki, bütün çürüyüb mənasında. We should see the dentist as soon as possible. Dalınca bu cümləni deyir dentist diş həkiminə deyirlər. Diş həkiminə getmək see the dentist ifadəsi deməkdir. See əslində görmək deməkdir, amma ingilis dilində həkimə getmək, yəni diş həkiminə getmək, həkimə getmək go yox, see felindən istifadə edirlər bunu ifadə etmək üçün. We should see. Should nə deməkdir? Should modal feldir. Kiməsə məsləhət görürüksə ki, bunu eləməlisən, bunu eləyəsən gərək, biz onda should ifadəsindən istifadə edirik. E, ata da demək istirir ki, gərək həkimə gedək, gərək diş həkiminə gedək. Bax, ordakı gərək ifadəsi burdakı should-dur. We should see və should ifadəsini işlətdikdən sonra e, felimiz işlənir. We should see the dentist as soon as possible. Ə, as soon as possible ifadəsinin də mənası bacardığımız qədər tez bir zamanda, tezliklə deməkdir. Deməli, atası deyir ki, "Qoy baxım, let me have a look" və sonra da deyir ki, biz bacardığımız qədər, mümkün qədər tez diş həkiminə getməliyik. Possible sözünün mənası mümkün deməkdir. As soon as possible son tezliklə deməkdir və bu ifadə bir yerdə as soon as possible mümkün qədər tez deməkdir də orada bir səhnə gəlir. Simonu maşınla məndirmək istəyib, istəyirlər, aparmaq istəyirlər həkimə. Və Simon maşına minmək istəmir. Durur maşının qabağında, deyir ki, "It's the dentist." Bu nə deməkdir? Yəni diş həkimidir o. Və dalınca başlayıb demək ki, yəni diş həkimi mənə nələr eləyəcək. It bu deməkdir. It's it is deməkdir. It is ifadəsinin qısaldılmış formasıdır. Uh it's the dentist. Bu diş həkimidir. Və diş həkimidir sözündəki dir şəkilçisidir bu is it is the dentist. Sonra dalınca da deyir ki he's going to make holes all over my mouth. Uh he's going to make holes. To make en düz düzəltmək, etmək, hazırlamaq deməkdir. Hole sözü isə deşik deməkdir. Holes cəm də işlənib deşiklər. To make holes deşiklər eləmək, deşik açmaq mənasında. Və burada uşaq demək istir ki, yəni həkim mənim dişimin, ağzımın içində e, içimi deşik e, dağzımın içində deşik-deşik eləyəcək, yəni o aparatlarla. Onu demək istəyir və deyir ki, all over my mouth. Mouth ağız deməkdir. My mouth mənim ağzım. Əgər mən deyirəmsə all over my mouth bu demək ki bütün ağzımda çünki all bütün deməkdir all over bir yerdə o da bütün deməkdir e, deməli bu cümləmizin mənası he is going to make holes all over my mouth bu, bütün mənim ağzımda dişik deşiklər açacaq və burada bir e, zaman var gələcək zamanı bildirən bir ifadə var burada is going to Gələcək zamanda işlənən cümlələr ümumiyyətlə will ilə işlənir. Məsələn, I will go, you will go. Mən gedəcəm, sən gedəcəksən. Amma onun ekvivalenti isə to be going to ifadəsidir. Və cümldədə işlənəndə to-nun formaları işlənir. Şəxsdən asılı olaraq, burada he olduğu üçün 3-cü şəxsin tək olduğu üçün he is going to make. Yəni bu da nə deməkdir? He will make holes all over my mouse. Yəni gələcək zamandakı o acaq acaq şəkilçisidir bu. Sonra isə deyir ki, then my head is going to shake like this. Və başlayır başını yellətməyə. Then sonra deməkdir. Sonra my head mənim başım, my mənim, head baş. is going to shake Yenə də baxın, burada gələcək zaman işlənib. is going to, to be going to ifadəsi işlənib. My head is going to shake. Mənim başım belə yellənəcək. Shake yelləmək deməkdir, çalxalamaq, yelləmək. Və deyir like this. Like kimi deməkdir. This bu. Like this ifadəsi, yəni nə deməkdir? Belə. Və o başını yellədir, deyir ki, başım belə-belə yellənəcək, çalxalanacaq. Nəyi demək istəyir? Aparatla onun ağzında işləyəndə belə qəribə səslər gəlir və ona görə də o elə hiss elir ki, başı çalxalanır. Ona görə bunu deyir. So he's going to make holes all over my mouth. O mənim ağzımda deşiklər açacaq. Then my head is going to shake like this. Sonra da başım belə bucür çalxalanacaq, yellənəcək. Sonra isə anası Simona deyir ki, bunları deyəndə, come on. Don't worry, Simon. Come on nə deməkdir? Come gəlmək deməkdir. Amma ki, sən kimiəsə deyirsənsə come on, yəni bu ifadə nə deməkdir? Yaxşı, bəs demənsində. Don't worry, Simon, yəni narahat olma, Simon. İnkarda ingilis dilində cümlə işlədəndə biz don't ifadəsindən istifadə edirik və ə, bu cümlənin əmr cümləsidir və əmr cümləsi olduğu üçün don't ən əvvəldə işlənir. Don't worry, don't come, don't go vəs-sair. Worry isə narahat olmaq deməkdir və həkimə gedirlər, diş həkiminə gəlirlər. Simon o deməli stulu görür, həkimin stolunu görür və daha doğrusu pasiyentin stolunu görür. Deyir ki, "No, I don't want to be strapped to that chair. Uh, I don't want." Yəni istəmirəm. Əgər biz ingilis dilində inkar cümləsi düzəldiriksə, indiki zamanda do köməkçi felindən, do və yaxud da doesn't köməkçi felindən istifadə eləyirik. Ə birinci şəxsin burada tək olduğu üçün, ay olduğu üçün I don't, I do olur. I do inkar desə I don't. Və I do not deməkdə əslində onun qısa forması I don't gedir. I don't want istəmirəm to be strapped to that chair. To be strapped nəyəsa bağlıq olmaq, bağlanmaq, yapışmaq deməkdir. Burada da nədan söhbət gedir? Chair stul deməkdir. That o, o stul. Deyir ki, mən o stulə bağlı qalmaq istəmirəm, o stulə bağlanmaq istəmirəm. O stulda oturmaq istəmir. Ona görə də belə deyir. I don't want to be strapped to that chair. Belə deyəndə ona sonracə cavab verir ki, but I thought that super rabbit was never afraid. But amma deməkdir. But I thought amma mən düşündüm ki, thought think düşünmek fiilinin hansı ki think demekti onun keçmiş zaman formasıdır. Gaydasız fiil olduğu için qaydasız fiiller keçmiş zamanda kökünden değişirler. Think olur thought. But I thought that that ki demekti. Ben düşündüm ki super rabbit super rabbit rabbit doğuşan demekti. Was never afraid. to be afraid sözümüz budur. To be afraid qorxmaq deməkdir. Gördünüz ki bu sözün içində to be var. Ona görə də cümlədə işlənəndə to be-nin formaları işlənir. Və e, rabbit adətən is afraid deyə bilərik də qorxur. The rabbit is afraid qorxur. Amma burada keçmiş zamanda işlənib. Mən düşündüm ki, qorxmaz, qorxmur. Was never afraid. Deməli, is is to be-nin forması olan is-in keçmiş zamanı was ilə ifadə olunur. Ə, və biz əgər bu cümləni Azərbaycan dilində desək, belə deyərik. Mən düşündüm ki, super dövşan qorxmur. Düşündüm ki, qorxmur. Mən düşündüm. Düşündüm sözünü keçmiş zamanda dedim, düzdür? Keçmiş zamanda dediyim üçün Yəni mən bir neçə dəqiqə bundan əvvəl düşünürdüm. Anası belə deyir. Və onun düşüncəsi bir neçə dəqiqə əvvələ aiddir. Ona görə də qorxmur feili də keçmiş zamanda işlənir. Amma biz Azərbaycan dilində belə demirik. Biz deyirik ki, düşündüm ki, qorxmursan. Görürsüz qorxmursan sözü indiki zamanda işlənib, amma düşündüm ifadəsi isə keçmiş zamanda işlənib. Amma ingilis dilində belə deyil. İngilis dilində birinci tərəf dəyişdi, keçmiş zaman oldu, ona görə ikinci tərəfdə dəyişir. O da dediyim kimi onunla əlaqədardı ki, e, mən düşündüm deməsi bu o deməkdir ki, mən düşünürdüm, bu keçmiş zamana aidddir. Onun dediyi cümlətdə onun düşünməsi keçmişə aidddir. Ona görə də ikinci hissədə was ilə ifadə olunub. Simon sonra isə deyir ki, həkim Simon-a baxır, deyir ki, Simon, you can play with my chair if you like yəni həkim ona deyir ki əgər istəyirsənsə mənim stolumla oynaya bilərsən uh, you can play play oynamaq deməkdir sən oynaya bilərsən you can play can modal feldir bacarmaq bilmək anlamını verir demək istəyirəmsə oynaya bilərsən bax ordakı bilərsən can ilə ifadə olunur with my chair mənim stolumla chair stol my mənim My chair mənim stulum with ilə with my chair mənim stulum ilə if you like əgər istəyirsənsə if əgər deməkdir you can like istəmək if you like you can play with my chair if you like əgər istəyirsənsə mənim stulumdan oynaya bilərsən Sonra də həkim onun ə, dişinə nəsə bir pasta qoyur və deyir ki, I'm just going to put a bit of gel on your tooth. I'm going to baxın to be going to ifadəsi yenə də burada var, hansı ki gələcək zamanı bildirir. Deyir ki, dişinə biraz ə, gel qoyacam. I'm going to I'm just going to just sadəcə olaraq deməkdir. I'm just going to put qoymaq to put a bit of gel A bit biraz demekti de. Biraz gel. A bit of gel. On your tooth. On yani üstüne, üstünde demekte. De. Your, senin, tooth, diş. On your tooth. Dişinin üstüne. Dişinin üstüne biraz gel koyacağım. I'm just going to put a bit of gel on your tooth. Ve diş pastasını koyandan sonra dişine. deyir ki Simon, hmm, yum yum. Yam yam nə deməkdir? Yəni, dadlıdır. Bu sözün əslində bütöv versiyası yummy deməkdir. Həm yam deyirlər, həm də yam edirlər, dadlı deməkdir. Və sonra deyir ki, that's so good. Bu necə də qəşəngdir, necə də yaxşıdır. That bu, o deməkdir. That is so good. Good yaxşı deməkdir. So o qədər, çox deməkdir. So good çox yaxşı, o qədər yaxşı. That is so good. O qədər yaxşıdır, çox yaxşıdır. Və burada yenə də that is ifadəsinin qısa forması işlənib. That's, that's kimi işlənib. Sizə sonra deyir ki, can I have some more strawberry gel? Yəni biraz da çiyələk gel ala bilərəm, götürə bilərəm. Can I have götürə bilərəm mənasındadır. Have var olmaq, malik olmaq deməkdir. Gördüyünüz kimi burada da can işlənib, modal fel bilərəm, amma burada sual cümləsidir. Deməli sual cümləsində can əgər cümlənin içində can modal feili varsa, həmişə mübtədanın əvvəlinə keçir. I can have əvəzinə olur can I? Can I have some biraz deməkdir. Some more biraz daha More çünki daha çox deməkdir. Some more biraz daha anlamına gəlir. Strawberry isə çiyələk deməkdir.